Mən özümə mənə həzz, xoşbəxtlik və sevinc gətirən sevgi münasibəti yaşamağı icazə verirəm. Mən özümə sevgilimlə münasibətin xoşbəxt və möhkəm olmasına icazə verirəm. Mən öz partnyorumla sağlam və sevgi dolu münasibət qururam. Mən sevgi doluyam və ətrafıma da sevgi işığı yayıram. Mən qarşılıqlı sevgi münasibəti yaşayıram. Mən sevgilimin mənə olan sevgisini hiss edirəm. Mən partnyorumla olan sevgi münasibətində özümü dəyərli hiss edirəm. Mən ona dərin hörmət və sevgi ilə yanaşıram. Mən onu qayğı və anlayışla əhatə edirəm. Mənim münasibətim qarşılıqlı anlayış və sevinc hissi ilə doludur. Mənim sevgilimlə münasibətim hər gün daha da yaxşılaşır və ən gözəl şəkildə inkişaf edir. Mən sevgilimlə özümü əsl qadın olaraq hiss edirəm. Mən və mənim partnyorum arasında mənəvi və fiziki uyğunluq var. Mən münasibətimdə baş verən bütün dəyişiklikləri qəbul edirəm. Bu dəyişikliklərin hər biri mənim xeyrimədir. Mən sevgilimlə olan anlaşılmazlıqlardan, fikir ayrılıqlarından imtina edirəm. Mən partnyorumun öz maraq dairəsinin, öz şəxsi fikrinin olduğunu qəbul edirəm və fərqliliklərimizə hörmətlə yanaşıram. Mən sevgilimə öz fikrini ifadə etməsinə icazə verirəm. Mən onu mühakimə etmirəm. Mən öz fikrimi də ona zorla qəbul etdirməkdən uzağam. Mən onun danışdıqlarını səmimi şəkildə maraqla dinləyirəm. Mən onu dəstəkləyirəm və hər zaman onun yanındayam. Mən mənim üçün ən ideal olan kişinin həyat yoldaşıyam. Mən ona sevgimi şərtsiz bəxş edirəm. Mən sevgi, mərhəmət və qayğı ilə əhatələnmişəm. Mən sevgilimlə möhkəm, uzun müddətli və sarsılmaz bir birlik içində yaşamağı özümə icazə verirəm. Mən qarşılıqlı sevgi münasibəti yaşayıram. Mən sevirəm və sevilirəm.